22 yaşım var və özüm dillər universitetini bitirmişəm, yaraşınaslıq üzrə. Bizim mentalitetdə, necə bizim yəni, Azərbaycanda second hand-lərə, ikinci əl geyimlərə biraz qəribə yanaşırıq. Halbuki burada qəribə yanaşması heç bir şey yoxdur. Bu, məncə, insanların öz beynlərində qoyduğu bir, özlərində qoyduğu bir, necə deyim, qadağalardımı, belə bir şeydir ki, yəni, digər insanın görünə mən necə geyinə bilərəm. Halbuki, yəni, mən burada heç bir şey görmürəm, heç bir, yəni, əksinə, bu çox da yaxşı bir şeydir. Yəni, uşaqlıqda onsuz da bizim uşaqlığımız hərə keçirdə, kiminsə paltarını bizə veriblər, biz geyin bir şey, ya mən öz paltarımı bacıma vermişəm, o geyinib. 12-13 yaşlarımı mən second hand-ləri çox sevirəm, çünki orada çox maraqlı geyimlər olur. Hansıların ki, siz mass marketdə tapa bilməyəcəksiniz və qiymət cəhətdə çox, çox sərfəlidir. Yəni ki, həqiqətən də dəhşətli dərəcədə sərfəlidir. Həm də ki, hər hansısa bir second hand-dəki qiymətlər, hər birinin öz tarixi var, öz, belə deyim də, öz historiyası var. Yəni, onun nə vaxtsa hansısa, bəlkə biker geyinib ola bilər, hər vaxtda, indi mən geyinirəm, ola bilər o, yəni hər yerdən gələ bilər, bəlkə Amerikada olub. İndi məndə mənfi heç bir şey görmürəm burada və bunu insanlara çatdırmaq üçün düşündüm ki, belə balaca second hand mağaza açım və çox da sevinməyə başladım. Bu məni çox sevindirdi. İnsanların düşüncə tərzinə biraz təsir etməyə başladım. Bu növrədən çox yaxşı bir şey idi. Mağazamdan bağlı isə mən çalışıram, tez-tez cavab verim. Kiməsə sualı varsa, tez-tez paylaşımlar edeyim, bir qeymlər axtarıram. Ümumiyyətcə, bir günümü bəzən elə olur, sərf edirəm, yeni qeym axtarıram. Onun üçün maraqlı səhərlə qeymlərim və mağazaya sonra yerləşdirirəm bunları, şəhətlərini çəkirəm belə. Ümumi günüm onunla keçir, yəni ki, bununla məşğul oluram, ümumiyyətcə, YouTube-la məşğul olurum, YouTube kanalımla, Instagramla belə. Mənim bir şey, ən xoşuma gəlməyən deyəndə ki, yəni belə, mənim üzücü reaksiya odur ki, insanlar yazırlar ki, xanım bu geyimlər ikinci əldir. Və mən bildirəm ki, bəli də, yəni ikinci əldir. Ay daha hayf yoxsa alardım. Onun belə qəlbim biraz qızılır ki, yəni, mən onsuz da onları dizinfeksiya edirəm, yiyirəm, nə fərqi var, yəni sən artıq geyimi bəyənmirsənsə, beynində qoyduğun hansı tabuya görə geyimlə imtina eləmək. Üstəlik, çox ucuz qiymətlə geyimlər, həm də brend geyimlər, keyfiyyətli geyimlər. Yəni, bu biraz üzücü haldır. Xoş hisslər əlbəttə ki, çox olurdu. Xoş, yəni ki, yaxşı kommentariyalar ki, ay, necə maraqlıdır, necə gözəldir. Bu da çox anama yaxşı təsir edir. Məsəl üçün, deyilək ki, yeni şalvarla bir geri köynələr.